Ana südü ilə canımıza, qanımıza hopmuş laylalarla yaddaşımızda əbədiləşmiş Azərbaycan muğamı dünya musiqi xəzinəsinin incisidir. Heyrətamiz hisslər, düşüncələr, müdriklik mənbəyi olan muğam qüssəli sevinçli anlarımızda ovqatımıza təsir edir. Avqustun 26-sı Beynəlxalq Azərbaycan Muğamı günü və İpək yolu üzərində yerləşən ölkələrin musiqisi günüdür. Bu qərar 2010-cu ildə Kanadanın Niagara şəhərinin meriyası və ənənəvi olaraq hər il keçirilən Beynəlxalq Niagara Musiqi Festivalı rəhbərliyi tərəfindən qəbul olunur. Bu, xalqımızın milli sərvəti olan muğamımızın bəşəri musiqiyə çevrildiyini göstərir. Mən aşıq ədəbəm, oya gül, oya ədəy bülbül, oya gül, qara gözlərlə qurban ol. Muğamlarımızın dünya səviyyəsinə çıxarılmasında UNESCO-nun və ISESCO-nun xoş məramlı səfiri Mehriban xanım Əliyevanın xidmətləri danılmazdır. Məhz onun səyləri nəticəsində muğam UNESCO tərəfindən bəşəriyyətin qeyri-maddi irsinin şah əsəri ilan edilir. Ölkəmizdə Beynəlxalq Muğam Mərkəzi inşa edilir. Mərkəz artıq ən mötəbər tədbirlərin məkanına çevrilir. Heydər Əliyev Fondunun təşəbbüsü və dəstəyi ilə keçirilən gənc muğam ifaçılarının üzə çıxarmaq üçün təşkil olunan müsabiqələr xüsusi qeyd edilməlidir. Sevindirici haldır ki, muğam irsimiz dövlət səviyyəsində qorunur. Sonda bütün muğam sevərləri muğam günü münasibəti ilə təbrik edirik.